Bu konvensiyanın müddəaları əsasında 1998-ci ildə Azərbaycanda uşaq hüquqları haqqında qanun qəbul edildi. Ulu Öndər Heydər Əliyevin rəhbərliyi və tövsiyəsi ilə bu qanun qəbul edildiyi gündən etibarən mütəmadi olaraq təkmilləşdirilir. Əgər diqqət etsəniz, əgər Milli Məclisdəki parlament tarixinə nəzər yetirsəniz statistikaya, görərsiniz ki, demək olar ki, hər il bu qanunda təkmilləşmə baxımından uşaqlarımızın güncel, gündelik hayatımıza daha çok integra etmesi bakımından mütemadi olarak elave ve değişiklikler edilir. Ali Başkomandan Cənab Prezident İlham Əliyev, ölkənin birinci vitse prezidenti Mehriban Hanım Əliyevanın rəhbərliyi ilə həyata keçirilən layihələr əlbəttə ki, böyük qayğı və diqqətin nəticəsidir. Bəzən uşaqlarımız ata-ana qayğısından məhrum qalırlar və xüsusilə bu təbəqə uşaqlara, valideyn himayəsindən məhrum olan kimsəsiz uşaqlara və ya tək valideynli uşaqlara dövlətin qayğısı xüsusilə böyükdür. Və bugün onların kimsəsizliklərini hiss etməmələri üçün elə xanım Mehriban Əliyevanın rəhbərliyi ilə həyata keçirilən layihələrin hər biri deyərdim ki, bütün dünya insanına bir nümunədir. Müsahibimiz deyir ki, Milli Məclis tərəfindən mütəmadi olaraq həm uşaq hüquqları ilə bağlı qanuna, həm digər sahə qanunlarına əlavə və dəyişikliklər edilərək uşaqlarımızın firavan həyatı, sabit həyatı, təhlükəsiz həyatı təmin edilir. Əlbəttə ki, biz əgər Azərbaycanda uşaq hüquqları, ümumiyyətlə uşaqlar haqqında danışırıqsa, çox geniş şəkildə biz Heydər Əliyev fondunun fəaliyyətini bu sahədə həyata keçirdiyi nəhəng fəaliyyəti mütləq biz qeyd etməliyik. Ümumiyyətlə Heydər Əliyev fondu sadəcə Azərbaycan uşağı üçün deyil, bütün dünya uşağı üçün, sadəcə həm də Heydər Əliyev fondu deyil, ümumilikdə bütün Azərbaycanımız, Azərbaycan dövləti bütün dünya uşaqları üçün, eyni zamanda Azərbaycan uşağı üçün sülh istəyir, barış istəyir, əminamanlıq istəyir, xoşbəxt böyümələrini istəyirlər. Və bugün Heydər Əliyev fondunun artıq illərdən bəri imza atdığı bir çox layihələri sadalaya bilərik. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş və bugün möhtərəm Prezidentimiz İlham Əliyev tərəfindən uğurla davam etdirilən dövlət uşaq siyasəti ölkəmizdə uğurla həyata keçirilir. Cənab Prezidentin söylədiyi kimi bizim üçün insan amili, insan faktoru ən başlıca amildir və əlbəttə ki, həmin insanın bir parçası olan uşaqlarımız, övladlarımız da deməli dövlət siyasətinin ayrılmaz bir atributudurlar. Fəridə Ağazadə, Sənan Kərimli, Space.